Vətən müharibəsi şəhidi Ruslan İmanquliyevin anası koronavirustan vəfat edib. Bir müddət əvvəl koronavirusa yoluxan Ruslan İmanquliyevin anası Ramiyə Səfərova müalicə olunmasına baxmayaraq dünən dünyasını dəyişib. Qeyd edək ki, Ruslan İmanquliyev oktyabrın 2-sində Füzuli istiqamətində gedən ağır döyüşlərdə həlak olub. Şəhidimiz Sumqayıt Şəhidlər Xiyabanında dəfn olunub. Ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.